əslində, yəni oğlum hərbi xidmətə gedib. Hərbi xidmətə qayıdandan sonra müharibə başladı. Müharibə könüllü olaraq qatıldı. Getdi, döyüşdü, axıra kimi qəhrəmancasına döyüşdü, yaralandı. Uşaq dünyasını dəyişdi. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Amin. Hangi döyüşlərdə olub? Deməli, əvvəli gedib Füzulidən başlayıb. Füzuli, Qubadlı, Cəbrayıl, Zəngilan. Qubadlı yaralanıb. Özü axıra kimi müharibə başlayandan deməli, noyabr 8-də qutardı. 7-sində uşaq yaralandı. Noyabrın. Gözəl xasiyyəti var idi. Vətənpərvər böyümüşdü. Mən Bəhruz Əsgərov, şəhid Hüseynov ədalətin bibisi oğluyam. Biz ədalətlə bir yerdə böyümüşük, yəni uşaqlığımız bir yerdə keçir. Çox düzgün, dürüst, ədalətli hələ uşaq vaxtı təəssübkeş, can yandıran biri idi. Vətənə sevən, vətənə bağlı bir oğlu. Müharibə dönəmində hamı bildiyi kimi öz istəyi ilə könüllü şəkildə döyüşlərə qatıldı. Hətta bizdə evdə ailənin atanına xəbər olmadan bir də onda xəbər tutdular ki, artıq döyüş bölgəsindədir. Mərdcəsinə, igidcəsinə sona qədər döyüşdə iştirak elədi. Bütün torpaqlarımızın azad olması istiqamətində iştirak elədi. Deməli, Füzuli, Qubadlı bölgəsində döyüşərkən çox ağır döyüşlər zamanı yaralandı, ağır yaralandı. Həmin günü o müharibənin son günü idi. Daim mənə Sadət atası mənə zəng vurdu ki, şükür Allaha ki, müharibə dayandı. Cənab Prezident məlumat verdi ki, artıq müharibə bitdi. Amma təəssüf ki, ədalət yaralı idi. Bir müddət yaralı vəziyyətdə, xəstəxanalarda müalicə olmağına baxmayaraq, nəhayət ki, ədalət şəhid oldu. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Şəhid olandan sonra Cənab Prezident onu medallarla tərtib edib. Qubadlının azad olmasına görə Prezidentin şəxsən öz təqdim elədiyi tərtiblərdir. Vətən uğrunda medalı, Cəbrayılın azad olmasına görə medal, cəsur döyüş medalları ilə tərtib olunmuşdur. Bizim aldığımız məlumata görə Cənab Prezident bu yaxınlarda ordendə verəcək. Valideynləri, ailə üzvləri bunu da səbirsizlə gözləyir. Bir daha Allah şəhidlərimizin hər birini rəhmət eləsin. Həmin şəhidlər bizim övladlarımıza, gəncliyimizə bir istiqamətli, stimuldur. Onlar bizim qürur yerimizdir. Onlarla biz nəfəs alır. Bizim bugün yaşamağımızın səbəbi, həyatda olmağımızın bütün səbəbimiz o şəhidlərdir. Bütün şəhidlər bizim üçün əzizdir. Birinci Qarabağ döyüş şəhidləri, ikinci Qarabağ döyüş fərqi yoxdur. Hər biri bizim üçün eyni dərəcəli, bizim an yerimiz, bizim üçün müqəddəs bir ocaqlardır. Onların valideynlərinin hər birinin qarşısına baş əydir. Onlar özləri, valideynləri, hər biri bizim üçün əzizdir. Allah rəhmət eləsin bütün şəhidlərimizə. Şəhid Hüseynli Ədalət Sadətoğlu 1992-ci il mayın 8-də Cəlilabad rayonunun Fərəcullalı kəndində doğulub. 2020-ci il sentyabrın 27-sində könüllü olaraq Vətən müharibəsinə qatılıb. Döyüşlər zamanı 2 dəfə yaralanıb. Vətən sevgisi onu xəstəxanadan döyüş yoldaşlarının yanına qayıtmağa məcbur edib. Qəhrəmancasına vuruşub. Təəssüf ki, noyabrın 8-də ağır yaralanıb və dekabrın 21-də xəstəxanada şəhid olub. Ölümündən sonra bir neçə medalla təltif edilib. Allah rəhmət eləsin. Nifrətə çevirdin baxışlarını, qan səklərdən axışları, günlərə qərq olmuş başdaşlarının namusu, qeyrəti
daşın şehitler. Nifrətə çevrildi baxışlarınız, qanlı səklərdə naxışlarınız, güllərə qərq olmuş başdaşlarımız, namusu